Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində ikinci milyonlər deyilən məhəllədə. Məktəbə yaxın bir ərazidir. 8 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Ətraf tam yaşayışdır. Asfalt belə bir enli küçəsi var. Çöl baxışdan evimiz bu şəkildədir. Qoşa daşla tikilib, kürsülüdür, mərtəbə arası malit betonla tikilib, sənədi çıxarışdır. 4 otaqdan ibarətdir. Quru bir ərazidə yerləşir. Belə bir xudmani həyəti var, mərkəzi kanalizasiya sistemi. Burada padvalı yerləşir. Yerdən 5 daş hündüründədir. Daxil olaq evimizin giriş hissəsi. Səliqəli, müasir təmir olunub. Burada yerləşir qonaq otağı. Belə bir geniş qonaq otağından ibarətdir. Burada isə mətbəx yerləşir. Mətbəxi də gördüyünüz kimi geniş mətbəxdir. Burada birinci mərtəbədə olan sanitar qovşağı. Birinci mərtəbədə bir qonaq otağı, bir mətbəx yerləşir. Burada əlavə əşyaları yığa bilərsiniz. İkinci mərtəbədə 3 yataq otağı yerləşir və sanitar qovşaq. İkinci mərtəbədə olan birinci otağımız. Hər bir otaqları genişdir. Qiymət 87 min manatdan ibarətdir. İşıqlı bir evdir. Bütün otaqlar genişdir. Burada isə sonuncu otaq yerləşir. İki mərtəbə, 4 otaq, sənədi çıxarış, qiymət 87 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.